6A sinifinin şagirdlerinden biri. Adın soyadı neydi? Ramazanov. Dayanet. Özünü göstermemizi istemedi. Böyle bir ev düzeldi. Kapısı, pencereler, içerisinde hatta oturacak da koyup, stolu ve stulu da var. Buradan görsen mesela oturacak tablet kası da var içeride. Ve şekiller de asıp evin içerisinden. Bu da damı. Sadece olarak vaxtı olmayıb boyamağa bunu, evin etrafını boyamağa damını boyuyor. Damını da göy, kırmızı, yaşıl rəngdə boyasaydı, bayrağımızın rəngində alınardı, daha yaxşı görünərdi. 6A sinifi. Kitab hazırlamışsınız, kitab çatırız, değil mi? Siyam, Tinker, Kar. Bu nədir burada? Ha, siyam nədir? Ha? İç mövzumuzla bağlı. Çox sağ olun. Dərsi də danışdınız da bu günləri. Necə aldınız? Aferin sizə. Aferin. Baba. Sevir. Beraber. Sersi boştu. Hala hazır değil de bu ha. Evde düzeldi değilsen arkadaşına. Sizi bayağı seçmiştim ha. Mənim biz 4 olarak mənim bakımlar zayıfıdım. Baka. Yani bunu sersi boyunca istemiyorsun. O burada açıq zadı ha. Bəli. Teşekkürler. Teşekkür. Altı B sinifi. Ev hazırlamışsınız. Defter. Maşın konstruksiyasını dağını kaldı olur da. Bu da kitaptası ha? Elə mi? Kitaptasına bakıp konstruksiyasını yığmışsın. Buradan tekerler de kullanır. Mənim, mən həm ev çatmışam, həm də Bu nədir? Yeni il yolkası, ha? Bir balaca əyli boyanlar. Uşaqlar da sənəd vurur bunu. Bu bizim evimiz. Yolka hazırlayıb uşaqlar. Bu nədir? Eynəkdir bu, ha? Yeni il aksesuarları hazırlamışsınız. Burada da bir Əl işi görürəm mən. Bu kimindir? Kimindir bu? Yəsi yoxdur bunun. Gəl görək. Əl işinin sahibini soruşurdum. Sənətçə çıxmışsın sən yəqin ki. Uşaqlardan sonra nəsə görmüşdüm əllərində. Ev düzəlmişdim. Davamlı evi artık məhvilliyiblər demək olar. Seçil kənara kızım. Kızım seçil kənara yaxından seçil. Baxa. Gör kim evi yiyin. Kapısı da var. 5 dəqiqə sakit dura bilmədi də uşaqlar hə? Bu evi nümayiş etdirir. Babələ tutdular. Ayaqlarını qopartdılar. Keçən dərsdə gətirmişdiniz əl işlərini, çəkiliş edə bilmədik biz.